Hoş gördük, hədəftəsiniz. Keçən verilişimizdə sizə İran Xüsusi Xidmət Orqanı, Etlatın və onun törəmə terror qurumu olan Hüseyniun təşkilatının Azərbaycana qarşı hazırladığı rəsmi sənədlərini təqdim etdim. İfşa olan məxfi məlumatları İranın Kəşfiyyat Nazirliyi hazırlayıb və 2023-cü ilə aid bir sənəddir. Deməli İranın Kəşfiyyat Nazirliyin bu ölkənin prezident aparatına göndərdiyi Azərbaycan əleyhinə təriflər planını əhatə edən tam məxfi qrifli sənəd Albaniyada fəaliyyət göstərən İranlı disident qrup Xalq Mücahidləri Təşkilatının kiber qrupları tərəfindən ələ keçirilərək yayımlanıb. İran prezidentinə təqdim olunan İran və Azərbaycan əlaqələrinin son vəziyyətinə baxış və qarşılıqlı əlaqələrinin yenidən tənzimlənməsinin zəruriliyi adlı hesabatda nəzər salanda aydın olur ki, etdilat Azərbaycanın Tehran'dakı səfirliyinə silahlı hücum və Azərbaycanın Milli Məclisinin deputatına qarşı törədilmiş suyqəsdə reaksiya cavab olaraq Azərbaycan ilə münasibətlərini yenidən müəyyənləşdirməsini təklif edir. Hansı təklifdir? Bu barədə keçən verilişimizdə ətraflı danışdım. Kim baxmaq istəyirsə, Gunas TV-nin YouTube səhifəsinə girib baxa bilər. Məni bu məsələdə başqa bir məqamlara axlandırır. Daha doğrusu həm Azərbaycan Həm də türk mediaсына, jurnalistlərinə biraz iradımı və kleyimi ifadə etmək istəyirəm. İran kəşfiyyatının belə bir məxfi məlumatı Avropa, İsrail, Rusiya, Amerika Birləşmiş Ştatları, hətta Gürcüstan və yaxud Ermənistan kimi kiçik bir dövlət bayrağında yəhsaydı, indi dünyanın transmillli media qurumları barbar -bar bağırırdı. Kəşfiyyat qurumlarının nümayəndələri, rəsmi şəxslər, siyasi şəxslər gecə gündüz bu olayı müzakirə edib İranı elədən beləyə, belədən eləyə yıxıb sürüyərdilər. Amma bu dəfə söhbət Azərbaycandan gedir deyə Avropa və ABŞ-yə bağlı 200lü Reuters, BBC, CNN və s. transmillli media qurumları susdular. Bir cümlə belə müzakirə olunmadı. Təbii ki, Avropanın və ABŞ-nin 200lü mediyası Azərbaycana münasibətdə İran mediyasından heç nə ilə fərqlənmirlər. Əksinə Eyni mövqeydən çıxış edirlər. Azərbaycan barədə bir mövzu onlar üçün aktualdır. O da Erməni məsələsidir. Erməni adı gələndə Avropanın, ABŞ-nin, İranın jurnalistlərinin, siyasi şərhçilərinin gözünə elə bir işıq gəlir. İmkanları ola, gecə-gündüz Erməni məsələsinə görə Azərbaycanı ittiham edirlər. Əslində elə edirlər də. Çünki Azərbaycanın qələbəsini, torpaqlarını işğaldan azad etməsini İnkişafını, güclənməsini həzm edə bilmirlər. Ona görə İran kəşfiyyatının məxfi anti-Azərbaycan planını ifşa olunmasını etibar edən rəsmi sənədləri görməzdən gəldilər. Bura qədər yəqin ki, nə demək istədiyimi anladınız. Bundan sonra deyəcəklərim isə əslində heç mən də anlamıram. Və niyə anlamadığımı bu vəziyyəti yaradanlardan çılpaq formada soruşacağam. İncisələr də deyəcəm, incə məsələlərdə Çünki bu mənim, sənin məsələn deyil. Bu Azərbaycan dövlətinin məsələsidir. Belə bir ciddi məsələyə Azərbaycanda Cənay Azərbaycan televiziyasının Bakı bürosundan başqa yerli 1 və ya 2 media qurumu reaksiya verdi. Digərləri susdu. Niyə? Bəs bütün Azərbaycan türkçülük, azərbaycançılıq, vətən, Qarabağ, Cənay Azərbaycan, türk dövlətləri təşriqatları, torpaq, dövlət deyənlərin səsi Niyə çıxmır? Ortada Azərbaycan Respublikasına qarşı Fars molla rejiminə kəşfiyyat qurumlarının hazırladığı məkrli bir plan var və bu plan ifşa olunub. Rəsmi sənədlərlə, sübutlarla. Fake xəbər deyil ki, tərəddüd edirsiniz. Yoxsa kimsə deməlidir ki, öz vətənnini, torpağını, dövlətini qoru, ondan sonra danışıb yazmalısınız. Dövlət özü öz işindədir. İranla iqtisadi, mədəni əlaqələr qurur, dostluq, qonşuluq münasibətlərini düzəltməyə çalışır. Qarşı tərəf isə adekvat addım atmır. Əksinədir. Amma yenə dövlət, yəni Azərbaycan dövləti əks reaksiya vermir ki, qonşuyuq, bir tərəf münasibətləri stabil saxlayaq. Amma mollaların Azərbaycana qarşı bu cür düşmən münasibətinə dövlət öz abrına görə cavab vermirsə, bəs onda müstəqil media Siyasi şərhçilər, siyasi qurumlar, partiyalar, qeydlər nəyə görə fəaliyyət göstərir? Dövlət cavab vermirsə, deməli biz cavab verməliyik. Biz də oturub gözləyirik ki, maraqlarımızı təmin etsinlər, sonra səsimizi çıxardaq. Budur ağız dolusu Pafosla danışdığınız vətənpərvərlik dövlətçilik. Fikirlərim xoşunuza gəlməyə bilər. Amma sizin də mövqeyiniz mənim xoşuma gəlmir. Ya dövlətçilik millətçilik, vətənnçilik, azərbaycançılıq deməyin, ya da deyilsinizsə, səmmə olun. Dövlətə qara əllər uzanırsa, ilk növbədə biz qarşısını almalıyıq. Gözləməməliyik ki, dövlət desin və ya tutaq dövlətdən nəsə qopardaq, sonra vətənsəvarlığımızı şa salaq. Və bir də bu fikirləri mən öz şəxsi adma, yəni şöhrət eldəniz kimi 30 il siyasi mövzuda yazan jurnalist kimi deyirəm. Heç bir media qurumunun adına danışmıram. Öz adına danışıram ki, verdiyim sualların cavabını da mənə ünvanlayasınız. Azərbaycan mediyası haqqında bu qədər. Biraz da türk mediaası barədə deyim. Türkiyənin peşəkar və sosial mediyasına nəzər salsanız, görərsiniz ki, 50 faizə qədər şişirtmirəm amma, düz 50 faizə qədəri erməni və fas təbliğatının təsir altındadır adına demokratiya söz azadlığı qoyub bütün günü Türkiyə iqtidarını, Erdoğan hökumətini və Azərbaycanı hədəf alıb ağızlarına nə gəlir danışırlar. Bütün günü Fas molla rejimin ideologiyasına cavabdeh olan şəxslər efirdən anti-Türk, anti-Azərbaycan zəhər püskürürlər. Nə onlara cavab verən var, nə də qarşısına ala. Buna görə də İran kəşfiyyatının ifşa olunan anti-Azərbaycan planını Türkiyə mediasında kiminsə müzakirəyə çıxarıb danışacağını sözün düzü elə də inanmırdım. Və görürəm ki, inanmamaqda da haqlı yanmışam. Bir də adama deyirlər ki, sən öz ölkənin mediasında bu məsələni müzakirə et, cavab ver, sonra bizə ittiham et. Ona görə Türkiyəli həmkarlarımı haqsız çıxartmaqda acizəm. Amma öz mediyamızın susmasını bayaq verilişin əvvəlində dediyim kimi anlaya bilmirəm və anlamaqda da çətini çəkirəm. Onlar başa düşmərdilər ki, hicab məsələsi həm din, həm də qanun məsələsidir və bu tamamilə yerinə yetirilməli idi. Bu fikirləri Əli Xamneyinin ofisinin ideoloji məsələlər bölməsinin başçısı Əli Səyedi deyib. Stat. İslam sistemi üzərində qurulan dövlət hicab məsələsini həm din və həm də qanunun tələb etdiyinə görə tam tətbiq edilməlidir. Statın sonu. Yenidən də hicabla bağlılar İran'da ailəm bir-birinə deyəndə, aksiyalar, mitinqlər keçiriləndə əksəriyyət ağlılı sifət alıb Tehran rejiminin hicab məsələsində geri addım atacağını, daha liberal siyasət yürüdəcəyini bildirmişdi. Demək olar ki, tək biz bildirdik ki, bu molla rəjimin növbəti propagandasıdır. Oyunudur. Gündəmə bu cür informasiyalar buraxmaqla İran'dakı gərginliyi azaltmağa çalışır. Mollalar heç vaxt hicab məsələsində geri çəkilməyəcək. Çünki hicab rejimin siyasətində ana sütunlardan biridir. Geri addım atarsa bu sütunun dağılması ilə bütün mollalar rejimi çöker. Dəyimiz kimi oldu. Nəinki yumşaldı. Əksinə hicab haqqında qanun qəbul edərək bu sahədə vəziyyəti daha da sərtləşdirdilər. İndi güya daha liberal birini, Pezeşqanı prezident seçiblər və onun ofisində olanlar da Çox da daha yumşaq fikirlə səsləndirməklə əhalinin rəğbətini qazanmağa çalışır. Amma bəzən çaşıb nolla rejiminin suturlanını laxlada bilən açıqlamalar verirlər və dərhalda sərt tənqid və deyərdim ki, təpiki ilə qarşılaşırlar. Hicab məsələsində də Pezeşkan hökumətinin sözçüsü Fatimə Muhacirani biraz özbaşına fikir bildirib ki, bəs məcburi hicaba görə güc tətbiq edilməsi yanlışdır. Gördüyünüz kimi mollaların cavabı gecikmədi. Dərhal Əli Xamneyin nəzarətində olan muhafizəkər siyasi cəryan Pezeşkyanı və onun komanda yoldaşının ağzına sillə ilə vurub yerində otuzdurdular. Və mollaların bucür anti-Pezeşkyan ritorikası getdikcə daha da sərtləşəcək. Özü də tək hicab məsələsində yox. Pezeşkyan seçki qabağı səsləndirdiyi bütün liberal fikirləri Prezident kimi təkrar dilə gətirdiycə bucür sərt reaksiyalarla qarşılaşacaq. Bu bədbəxt Fatimə Muhacirənin hökumətin sözçüsü təyin ediləndə sevinclə demişdi ki, "Ümid edirəm hökumət elə bir fəaliyyət göstərəcək ki, insanlara yaxşı sözlərini çatdıracaq." Stad. "Mənim bir ana kimi çıxışım bütün ölkənin analarının qəlbini fərəhləndirəcək və gənclərimizi daha da ümidlendirəcək." O cümlədən ölkənin vəziyyəti günü-gündən yaxşılaşacaq. Statın sonu. Amma bu xanımın dedikləri heç vaxt baş tutmayacaq. Nə vaxta qədər ki qara əmmaməli mollalar hakimiyyətin mütləq sahibidirlərsə, heç vaxt İranda yaşayan xalqların, insanların, anaların, qızların, gənclərin vəziyyəti yaxşı olmayacaq. Bu isbata ehtiyacı olmayan fars mollu aksiomasıdır. İranda millətlərin, insanların və əsasən də qadınların vəziyyətinin nə gündə olduğunu biz gözəl bilirik. Əslində beynəlxalq qurumlar da bilir. Amma nədəsə təpkilər gözlənildiyi kimi deyil. Gün hardan doğubsa, BMT-nin İranda insan hüquqları vəziyyəti üzrə xüsusi məruzəsi May Sato Tehran rejiminin törətdiyi vəşiklərlə bağlı ala yarımçıq bir hesabat təqdim edib. Hərçənd mən insan hüquqları ilə məşğul olan Əksər beynəlxalq qurumların hesabatlarını 200lü ala yarımça hesab edirəm. Satonun hesabatı da bu cürdü. İndi deyəcəm nəyə nəzər də tuturam. Hesabatda bildirilir ki, İran'da qadınların vəziyyəti pisləşib və edamların sayı artıb. Xanım Satonun sözlərinə görə ötən ilin avqustunda öz misiyasını başladdıqdan sonra İran'da edamlar xeyli artıb və mövcud məlumatlara görə İran hökuməti tərəfindən Müxtəlif ittihamlarla. O cümlədən narkotik vasitələrin qanunsuz dövrüəsi ilə bağlı 140-dan çox insan edam edilib. Xanım Sato-nun dediyinə görə bu hesabatda gender bərabərliyi, din, qanunlar, etnik mənsubiyyət, mədəni müxtəliflik, adət-ənənələr və ya cinsi orientasiya kimi müxtəlif aspektlər araşdırılıb. Mai Sato İran'da qadın və qızların vəziyyətinin insan hüquqları baxımından daha da pisləşdirdiyini vurğulayıb. O, İran hökumətinin etiraz axılarılarında iştirak edən qadınlara qarşı rəftarına toxunanı xatırladıb ki, İran İslam Respublikası dünyada qadınlara qarşı ayrı-seçkiliyin aradan qaldırılması haqqında konvensiyanı imzalamayan nadir ölkələrdən biridir. BMT-nin İrandakı insan hüquqları vəziyyəti üzrə xüsusi məruzəçisi beynəlxalq ictimaiyyətdən onu dəstəkləməyi və İranı bu missiya ilə konstruktiv məşğul olmağa təşviq etməyi xahiş edir. Hesabatda məni qanə etməyən nədir? Xanım Sato və onun sərəfləri bir dəfə də deməyiblər ki, İran'da zülm altında yaşayan, ana dilində oxumaq, yazmaq, danışmaq kimi heç bir haqqları olmayan Azərbaycanlıları həbs edib işkəncə verirlər. Uzun müddətli həbsat olurlar. Ən azınacaqlı isə fəqrli bəhanələrlə eydam edirlər xanım Sato və onun sərəfləri bir dəfədə deməyib ki, Cənub Azərbaycanlılar milli mənsubiyyətinə görə işlə təmin olunmurlar. Təhsil hüquqları tapdalanır, təbii sərvətləri talan edilir. Urmu gölünü qurudub çöllüyə çeviriblər və s. Əksər hesabatlar ümumi sözlərdən, fikirlərdən ibarətdir. Və bəzən isə etnikləri ümumiyyətlə görməzdən gələrək yalnız fars mənşəli müxalifəti önə çəkirlər onların hüquqları barədə danışırlar. Ona görə bir daha deyirəm. Nə ABŞ, Fransa, Rusiya, Çin kimi böyük dövlətlər, nə də onların əlinə baxan beynəlxalq təşkilatlar Cənub Azərbaycanların haqqlarını, hüquqlarını dilə gətirmək istəmirlər və istəməyəcəklər. Səbəbini hamı bilir. İranda farsdan da çox olan Azərbaycan türk mənşəli millət birdən İrandan ayrılıb müstəqil dövlət qurar və gələcəkdə Quzeylə birləşib bütöv Azərbaycan yaradar. Yəni İranın parçalanmasını adını çəkdiyim heç bir dövlət istəmir. Bütöv və böyük Azərbaycan dövlətinin yaranmasını isə heç biri istəmir. Bu qədər. Mənə ayrılan vaxt sona çatdı. İmkanınız olsa görsə.